Salam, sabahınız xeyir olsun. İTV Xəbərin bugünə olan ilk buraxılışıyla efirdə Murad İbrahimoğludur. Azərbaycan Şimal-Cənub Nəqliyyat Dəhlizinin əsas halqasına çevrilə bilər. Bunu Rusiyanın Avrasiya İqtisadi İttifaqı üzrə nümayəndəsi Fyodor Çernitsin, Azərbaycanın Avrasiya İqtisadi İttifaqı ölkələri ilə İqtisadi Əməkdaşlığın İnkişaf Potensialı adlı tədbirdə deyib. Onun fikrincə, Avrasiya İqtisadi İttifaqı regionu və qonşu ölkələr arasında tarixən yaxın əməkdaşlıq əlaqələri qurulub. Hazırda isə bu ölkələr ticarət əlaqələrinin istiqamətlərini daha da genişləndirirlər. Tədbirdə həmçinin Avrasiya İqtisadi İttifaqı ölkələri ilə Azərbaycan arasında iqtisadiyyatın bir sıra sahələrində əməkdaşlıq perspektivləri müzakirə olunub. Bizim əməkdaşlığımız tam sürətlə inkişaf edir. Bu əməkdaşlığı daha da inkişaf etdirmək üçün bütün perspektivlər mövcuddur. Xammala gəlincə, Rusiyanın öz resurslarını satdığı bazarlar var. O ki, qaldı kənd təsərrüfatı məhsullarına, onlara Avrasiya İqtisadi İttifaqı ölkələrinin, o cümlədən mənim təmsil etdiyim Rusiyanın bazarında böyük tələbat var. Biz bu məhsulları almışıq və almağa davam edəcəyik. Biz hər cür şəraiti yaratmağa hazırıq. Bu məqsədlə nəqliyyat infrastrukturunun inkişafı istiqamətində bütün tədbirlər görülür. Hazırda Rusiya Federasiyası sanksiyalar altındadır. Enerji sektorunda ciddi texnoloji asılılığımız var. Ona görə də burada bizim neft-qaz xidmətlərinin inkişafı baxımından çox böyük perspektivlərimiz var. Ümumiyyətlə, neftin hasilatı, emalı və digər sahələr üçün öz texnologiyalarımızın inkişafı bizim qarşılıqlı maraqlarımızdır. Bu isə əlaqələri genişləndirmək üçün çox ciddi imkanlar yaradır. Rusiya-Ukrayna müharibəsi davam edir. Yaşayış məntəqələri dağılır, infrastruktur sıradan çıxır. Ukrayna rəsmiləri Mariupoldakı vəziyyəti şərh etdiyi bir vaxtda Rusiya tərəfi Donbasda keçirilən xüsusi hərbi əməliyyatdan danışıb. Bu arada Rusiya Ukraynaya sülhlə bağlı sənəd təqdim etdiyini və Kiyevdən rəsmi cavab gözlədiyini bildirib. Ukraynada müharibə davam edir. Atılan mərmilər yenə yaşayış məntəqələrinə düşüb. Donbas bölgəsində vəziyyətin gərgin olduğu xəbər verilir. Mariupoldakı Azovstal zavodu üzərindən dumanlar yüksəlməkdədir. Şəhər meri Vadim Baychenko yerli sakinləri humanitar dəhlizlər vasitəsilə Mariupoldan çıxmağa çağırıb. Ukrayna Prezidenti ofisi rəhbərinin müşaviri Aleksey Arestoviç də Mariupoldakı hazırki vəziyyət barədə məlumat verib. Mariupol müqavimət göstərir. Azovstal zavodunun ərazisində və digər ərazilərdə döyüşlər gedir. Düşmən üçün asan deyil, çoxlu itkilər verirlər. Bugün Mariupolda elan olunmuş humanitar dəhlizlər var. Mən çağırış etmək istəyirəm. Eşidən hər kəs o dəhlizlərdən maksimum dərəcədə istifadə etsin. Ukrayna tərəfi həmçinin Rusiyanın hərbi itkiləri ilə bağlı yeni məlumatları paylaşıb. Bildirilib ki, Rusiya müharibə başlayandan 20.900 canlı qüvvəsini itirib. Öz növbəsində Rusiya Müdafiə Nazirliyi Ukraynada 2 Tochko taktiki raketi vurduqlarını açıqlayıb. Rusiya Prezidenti Vladimir Putin isə Donbasda keçirilən xüsusi hərbi əməliyyatdan danışıb. Məhz Donbasda, o cümlədən Luqansk Xalq Respublikasında baş verən faciə Rusiyanı bugün hamının yaxşı bildiyi bu hərbi əməliyyatı başlamağa məcbur etdi. Bu əməliyyatın məqsədi ilk növbədə Donbasda yaşayan insanlara, Donbasda yaşayan bizim insanlara kömək etməkdir. Yeri gəlmişkən Rusiya danışıqlar prosesi çərçivəsində Ukraynaya sülhlə bağlı sənəd layihəsi təqdim edib. Bu barədə məlumat verən Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov bildirib ki, hazırda top Kiyevdədir və Moskva qarşı tərəfdən cavab gözləyir. Bu arada Kiyevə səfər edən Avropa İttifaqı Şurasının prezidenti Charles Michel Ukrayna prezidenti Volodymyr Zelenski ilə görüşüb. Və sonda, səhnədən səngərə qazilər layihəsi çərçivəsində Mədəniyyət Naziri Anar Kərimov Qarabağ müharibəsi qaziləri ilə görüşüb. Layihə çərçivəsində qazi mədəniyyət işçiləri haqqında video çarxlar nümayiş olunub. Daha sonra onlar fəxri fərmanla təltif edilib. Tədbirin bədii hissəsində isə qazilərimiz öz sahələri üzrə çıxışlar ediblər. Belə, İTV Xəbərdən bu saata bu qədər. Sağ olun, salamat qalın.